Değerli izleyicilerim, hamınızı salamlayıram ve bugün size gül kələmlə çox ləzzətli bir şnitzel hazırlayacağım. Gördüğünüz kimi yarpaqlarını kəsdim, indi onu böyle qalın-qalın kəsirəm. Əlbəttə ki, qıraq hissələri biraz oxalana bilər, ona fikir verməyək. 2 yumurta götürdüm, içərisində 1 çimdik duz əlavə edib, çalıb qoyuram bir qırağa. 2 çimdik duz səpirəm bu kələmin üstünə, o yüz bu yüz və yarım çay qaşığı da şəkər tozu səptim ki, bir azacıq yumuşalsın. Axı, bu cürə onu qızartsam, çiğ qala bilər. Bir 10 dəqiqə imkan verirəm, kələm qalsın, elə bil ki, suyunu bıraxsın və ya duzu, şəkəri canına çəksin, görə hası olacaq. Bir qabda ədəvatlarımı hazırladım. Burada qara istiyot, qırmızı istiyot, acı, şirin, sarı kök, ət və ya suplar üçün qarışıqlar olur. Bir çay qaşığı da ondan əlavə elədim. Yəqin ki, o çox gözəl bir tam verdi mənim kələmimə. Sarımsaq tozu da əlavə eləmişəm bura, yarım çay qaşığı. Hamısını qarışdırdım, onu da unla birlikdə qarışdırdım. Yağı tavada qoydum qızsın. Bir balaca qızandan sonra kələmləri heç bir şeyə batırmadan tavaya yerləşdirdim. O yüz, bu yüz bir balaca qızartdım. Mənə lazım ki, onlar biraz yumuşalsın. Baxın, bu cürə yerləşdirib orta ateşdə bunları qızardıram. Çox nazik bir təbəqə alınacaq üstündə qızarmış. Çevirirəm, görürsünüz ki, çox azacıq qızarıb, amma artıq kələmlərdə yumuşalma var. Bir az soyuduqdan sonra unun içərisinə, ədviyyat olan undur. Ondan sonra isə yumurtaya batıracağım. Əlimin altında hiss edirəm ki, kələm artıq yumuşaqdır. Hətta o zoğ olan yeri də bıçaqla belə deşərsiz, bıçaq və ya çəngəllə. Onda daha tez yumuşalır. Duz şəkər vurandan sonra deşirik. Unlayıb bir qaba yerləşdirirəm, sonra isə bir-biri yumurtaya batırıb tavaya qoyacağım. İndi bir-bir o yüz bu yüz yumurtaya bulaşdırıb tavaya yerləşdirirəm. Tavaya yenidən yağ əlavə etmirik. Yəni, elə o birinci dəfə tökdüyümüz yağdır. Xırdalananları da, yumurta da bulaşdırıb, hamısını birlikdə tavaya qoyuram. Onlar yumurtanın sayəsində bir-birinə yapışıb, bir tikə halına gələcək və beləliklə o yüz, bu yüz qızardırıq. Bəs bunu nə ilə yiyək? Kök götürdüm, rəndələdim, onu da həmin tavada və soya sousu əlavə eləyə bilərsiniz, istəmirsinizsə duz əlavə eləmək və ya soya sousu istəmirsinizsə, bir azacıq duz əlavə eləyib, bu cürə qarışdırırıq və gördüyünüz kimi tam tərəvəzli bir yeməyiniz alınır. Bu cürə kələm mən yeməmişdim. Nə restoranda, nə kimdəsə, ya da ki, özümün deyəcəm pişirdiyimdə elə ləzzəti almamışdım. Buradakı ədəvatları yazacağım. Videoya axıracan baxdığınız üçün təşəkkür edirəm. Like etməyi, abunə olmamışsa, kanaldan xoşunuz gəlirsə, abunə olmağı unutmayın. Gələn videolarda görüşmək üzrə, xudafiz.